Mən bəs hazırlaşıram, işte təqdimat yazıram, göndərirəm, o ştatı açdıracam, o ştat elə tez açılmır, maliyyələşməlidir. Hə, səni təyin eləyəcəm ora, bəs səndən də qarşılığın gözləyirəm. Nə qarşılıq? Hə, qarşılığın gözləyirəm. Qapını örtmüşük, içəridə ikimizik də. Mən dedim ki, Allah verdi müəllim, mən sözün düzün deyirdim. Yəni, mən fikirləşdim, bu məndən maddi tərəf umar. Mən fikirləşdim, dedim Allah verdi mənim, imkanım çatacaq bir şey olsa mən ona yəni deyə bilərəm ki, gücüm çatır, hə istəyirəm. Əgər imkanım çatmayacaqsa yalançı da olmaq istəmərəm. Hə, dedim deyin görüm nə istəyirsiniz, nə qədər? Belə bir sual verdim ona, nə qədər istəyirsiniz? Bu istehzalı güldü mənə. Dedi ki, sən hər şeyi araşdırmışam. Harda yaşamısan, həyat yoldaşın necə insandır, hal-hazırda, yəni aliment ödəmir, ailə vəziyyətin çətindir, hətta evsiz olduğu da bilirəm. Üç uşağım var, sənə maddi kömək lazımdır, mən səndən heç nə almıram. Mən özüm səni təyin edəcəm, pulsuz o ştat açdırıb səni ora təyin edəcəm. Mən özüm də 6 illik nazirliklə müqavilə bağlamışam, 6 il o məktəbdə direktoram. Mən gedəndən sonra da səni öz yerimə təyin edəcəm, amma sən mənlə münasibətdə olmalısan. Yəni burada sən, mən nə qədər ki varam, sən burada kef eləyəsən. Hətta dedi torpağım var, orada sənə də ev tikdirəcəm, narahat olma, evin də olacaq. Sən bir məcburi köşkün kimi gözləməyəsən də ev almağı, mən sənə özüm ev şəraiti quracam. Hə, amma qarşılığında sən mənlə bir qadın kimi yaxın münasibətdə olmalısan. Yəni bu sözü mən fikirləşirəm ki, öz aləmimdə, mənim yerimdə, mənim kimi başqa bir müəllimə də olsa, mən fikirləşirəm, mən verdiyim reaksiyanı verərdi. Mən belə zənn eləyirəm. Mənim münasibətim çox sərt oldu, çox aqressiv oldu. Hətta ona dedim ki, yəni onun bir 2 il bundan qabaq qızı rəhmətə gedib. Yəni Allah rəhmət eləsin. Mən ona dedim ki, kaş ki sizin qızı yox, siz rəhmətə gedəydik ki, sizin kimi atası var. Mən onu o formada, yəni deyim də tənqid elədim. Mən həmin xanım haqqında onu qeyd edə bilərəm ki, əvvəlki iş yerində böyük qalmaqallara, böyük belə necə deyərlər, prokuratura, polis, məhkəmə çəkmələrindən çıxmış bir xanımdır. O orada direktorun üstünə hücum çəkib, direktoru döyübdü, direktora şər atıbdı, pul vermişəm sənə 5000, o pulu qaytarmalısan. Buna görə məhkəmə çəkmələrindən sonra artıq onun işdən azad edilməsi və yaxud da ki, həbsi gözlənildiyi bir vaxtda yenə bizim Təhsil Nazirliyi humanistlik göstərərək, onun himayəsində o üç uşağın olmağını nəzərə alaraq köçürmə yolu ilə bizim məktəbimizə göndərdilər. Yəni çox danışmaq istəmirəm o vaxtda. Bizim məktəbimizə gəldi çıxdı 2016-cı ilin aprelin birindən sentyabr ayına qədər müxtəlif vaxtlarda, yəni öz hesabına götürməklə, məzuniyyətə çıxmaqda işlə olmayıbdı. Sentyabr ayından sonra fəaliyyətə başladığı dövrdən xanım demək olar ki, itaatsizlik edir. Əmək intizamına əməl eləmir. Ona verilmiş tövsiyələr, qayğılar öz nəticəsini vermir. Baş tərbiyəçi olmaq istəyirəm. Nə bilim, kimsə nə mənə bir söz desə, onun haqqında materiallar var əlimdə, şantaj edəcəyəm. Müəyyən bəhanələrlə əmək intizamını pozurdu, iş prosesini pozurdu. Bəs səs tonum, yəni belə deyim də, əsəbləşdim, səs tonum yüksək olduğu üçün orada yanda oturan hamı eşitdi bu söhbəti. Orada da məktəbdə də qadın kollektivdə, hamısı qadınlar. Biri eşitdisə təbii ki, hamısı bilir. Neyse, bu söhbət məktəbə yayıldı. Bir də mən buradan bir məsələni demək istəyirəm. Yəni orada onun yanında, yaxınında oturan bir neçə xanımlar var idi, işləyirdilər. Yəni hamısı ailəlidir. Yəni məktəbdə bir iki çirkin hallar baş vermişdi. Onlar da təsadüfən də bunu mən gördüm. Təsadüfən oldu. Yəni O direktorun direktorlama. bəli, yaxın münasibətləri var. Hətta birinin həyat yoldaşı bilmirdi ki, orada katibə işləyir. Elə bilirdi ki, katibə deyil, kitabxanada zadda işləyir. Yəni bir ədəb də geyinirdilər orada. Mən sizə onu da demək istəyirəm ki, yəni çox müddətdir mən burada işləyirəm. Sağlam, gözəl bir kollektiv yetişibdir burada. İşgüzar bir kollektiv yetişibdir. Hətta o yerə çatdı ki, kollektiv kütləvi sürətdə yığışaraq mənim adıma və Cənab Nazirin adına ərizə yazdılar ki, bu xanım bu məktəbdən uzaqlaşdırılsın. Ona görə artıq o bizim üçün sabiq işçidir. Onun dediklərini mən rədd edirəm və qətiyyən düzgün olmayıb, böhtan bəşər olduğunu qeyd edirəm. Ya iddiaları nə idi həmin xanımın? Nə etmək istəyirdi? Nəyə görə bu böhtana Deməli, atıldı? mən onda belə bir xüsusiyyət gördüm ki, bu deyir ki, mən nə edirəmsə mənə heç kəs bu qeyri-qanuni işə yox deyə bilməz.
Mən baş tərbiyəçi olmaq istəyirəm burada, vəzifə tutmaq istəyirəm. Hətta mənə çox yerdən zəng elətdirdi, özü xahiş elədi. Bunun qarşılığında ona yox deyəndə, bilirsiniz, adətən necədir? Vəzifəyə təhsil nazirliyi kimisə təyin edir. Mənim ixtiyarım, səlahiyyətim çatmır ona vəzifəyə təyin edəm. Ona görə də belə iddialarla artıq bu özünü kollektivdə belə iş prosesindən başqa bütün işlərə qarışırdı. Əmək insanını pozurdu. Bir də o video yaymışdı uşaqların sinifləri təmizləməsi ilə bağlı. Buna münasibətiniz, yəni niyə o video yayıldı? İndi biraz qabaq siz özünüz də gördünüz ki, yeməkxanada uşaqlar gəldi. Uşaqların çoxunun əlindən valideynlər, üzr istəyirəm, müəllimlər tutub aparırdı, tərbiyyətçilər tutub aparırdı. Uşaqlar həmin anda yenə yeməkdən qayıdan anı, onun qrupunun qabağındakı uşaqların birinə özü şəxsən verib həmin o süpürgəni, çünki xadimə həmin anı oranı təmizləyirmiş. Verib deyib bunu, həmin anı çəkib quramadı, böhtandı şərdir. Və bu haqda Təhsil Nazirliyinin Daxili Nəzarət İdarəsi ilə Təhsil Nazirinin əməkdaşları gəldilər, yerində araşdırdılar, hətta özünün iştirakı ilə araşdırdılar, gördülər hamısı deyilənlər şərdir, böhtandır. Bu məsələdən sonra deməli, bu məni başladı sıxışdırmağa. Mən bununla mübahisə elədim, qalmaqal yarandı, məktəbdə hamı bildi. Bu məni hər gün sıxışdırırdı, heç bir səbəb olmadan. Bir gün axır o qədər yoruldum ki, girdim otağına, dedim ki, Allah verdi müəllim. Məndən nə istəyirsiniz? Mən sizə açıqca təklif eləyirəm ki, gəlin razılaşaq da, heç elə bir siz mənə o təklifi eləməmsiniz? Mən də eşitməmişəm. Mən sizlə ünsiyyətdə olmaq məcburiyyətində deyiləm, siz də mənlə. Sözünüz olanda katibəni göndərin. Yəni, şərt o deyil ki, hər dəqiqə siz gələsiniz mənim otama. Mən işimdə işləyim, məndən uzaq durun. Dedi ki, yox, biz bir yerdə işləyə bilmərik. Artıq bu məktəbdə hamı hər şeyi bilir, belə bir şey olmuyor kimsə mənim sözümdən çıxsın. Mən 20 ildir bu məktəbdə direktor işləyirəm. Mən ancaq mən buradan getmək fikrim yoxdur, mən səni buradan göndərəcəm. Bu sözdən sonra dedim, indi belə çıxır ki, sizin günahınızın cəzası mən çəkməliyəm. Dedi ki, hə, sən kariyeran cavansan, başqa yerdə də qura bilərsən, mən çıxdım sahə harada sonra işə düzələcəm. Sən amma başqa yerdə işə düzələ bilərsən. Dedim ki, mən çıxmayacağım. Açıq mənə təklif elədi ki, gəl özün ərzə yaz. Özü dedi ki, mənə gəl sakitcə, sən ərzə yaz, çıx. Dedim, mən ərzə yazıb çıxmayacağım. Mən bundan başqa iş yerim yoxdur axı. Başqa iş yerim olsa, gənə deyərim, başqa yerdə də işləyirəm. Dedi ki, onda mən elə bir vəziyyət yaradacağım ki, xoşluqla deyirəm. Sən özün buradan bezib gedərsən. Elə də oldu. Mən xəstəliyimlə əlaqədar bir həftə bulletində oldum. Sonra işə çıxdım. İşə çıxandan sonra Zavuş dedi ki, Həqiqət xanım, bəs iclasda ancaq tərbiyəçi müəllimlər. Hamımız yığışdıq. Direktor həmin günü yox idi məktəbdə, Təhsil Nazirliyinə çağırılmışdı. Yığışdıq, mənə Həqiqət xanım dedi ki, bəs dur bu əmri oxu. Özü oturmuşdu, mənə təqdim elədi ki, Günlar, dur bu əmri işçilərə oxu. Mən durdum üzü işçilərə sarı, əmri verdilər mənə, belə bir ağ kağız idi. Kağızda da, indi kompüterdə olur da, mexaniki səhv olur. Yazanda mexaniki bir neçə səhvlər olub, mən boşa düşmədim oxuyanda sözün düzü. Yazının yarısı burada yazılıb, yarısı davamı burada, tamamilə mövzu bir-birini tutmurdu. Mən sual verdim ki, orada yazılmışdı ki, Əliyevə Maysə müvəqqəti olaraq, sonra da aşağıda yazılmışdı ki, filan tarixdə Məmməd Həsən baş tərbiyyəçi təyin olunsun. Mən də sual verdim ki, Məmməd Həsən kimdir? Burada Məmməd, qadında hamısı oturan. Dedim, burada Məmməd Həsən yazılıb, Məmməd Həsən kimdir? Bunda bu qadın, həmin o Maysə xanım cümdü mənim üstümə. Siz deməyin, Məmməd Həsən bunun atasıymış. Həmin sənədlərdə var, göstərərəm sizə çəpləri. İndi mən texniki səhv yazıblar, ona mənliyiniyim. Mən soruşuram ki, Məmməd Həsən kimdir? Bu təhqir hesab olunmur mən biləni. Deyə bilərdilər ki, o Maysə xanımın atasıdır, orada səhv yazılıb. Məmməd Həsən təyin olunmur baş tərbiyyəçi. Maysə xanım təyin olunur. Amma yazılıb ki, Məmməd Həsən baş tərbiyyəçi təyin olunsun. Bu qadın mənim üstümə cümdü ki, sən o əmri də niyə deyirsən səhvdir? Dedim, mən səhv görürəm, oxuya bilmirəm də, soruşuram. Bunun üstündə qadın cümdü, qadın da əslində nedir? Qabaqcadan planlaşdırılmış idi. Çünki o məktəbdə kimə elə bir təklif olunmuşsa qəbul olunmamışdı, o qadını vermişdilər qabağa. Qadın mənim dırnaqlarımı qopartdı, dişimi sındırdı. Orada müəllimin birinin halı pisləşdi. Bilirsiniz necə? Bir sözlə deyim də. Bəlkə də sizi müdafiə edən olmadı müəllimlərimiz. Aralaşdırdılar. Müəllimənin biri necə pis oldusa apardılar evinə. Mən belə deyim də, bəlkə də bizim aramızda 4-5 yaş fərq olsaydı, mən də özümü müdafiə edərdim. Mən inkar eləmirəm. Mən də əl atardım qadına.
Amma yaşı elə yaş idi ki, yəni düz gəlmirdi də. Bu qadını məndən araladılar, zavuşçuda araladı, apardı. Mən çox əsəbi halda idim, hədsiz. Zavuş gəldi, məni sakitləşdirdi ki, həqiqət xanım, oldu, səhvdir, eləyibdi. Bəs sər direktor gəlsin, biz cəzalandıracaq, məktəbdən kənara çıxmasın. Mən yenə heç yerə şikayət eləmədim. Götdüm həmin günə ərizə yazdım direktorun adına. Ki, səhər direktor gəlsin, mənə lazım deyil, onu işdən çıxartsın. Yox, sadəcə heç olmasa bir tənbih eləsin də, ki, bura məktəbdir, bu nə hərəkətdir. Onun dediklərini mən rədd edirəm və qətiyyən düzgün olmayıb, böhtan bəşər olduğunu qeyd edirəm. Sən çox şey bilirsən, belə hardan bilirsən çox şeyləri sənə? Kərəm ağzını, məktəbin hamısını bağlayaraq tökərəm çölə, özüm də belə gedərəm, siz də uya-uya gedərsiniz. Mən həyatı... Bilirdi, buranı bağlamaq ilə qoymaq, e? Mən sizə həyatı boyu pisnes olmağını özü bir sük istəmərəm. Lab, siz mənə nifrət deyəsiniz, yox, mən qalxmam. Mən durub indi burada, ətüprərəm hər şeyi. Mən sizə pisi yama eləmərəm, amma siz mən deyirsiniz ki, çörəksiz qovaram, tapdalayaram, murdalsan, içkimisən, nə bilir. Bak, bu durma. Da niyə mən? Çünki səni mən, qapıdan içəri buraxmışam, səni yaxın buraxmışam özümə. Hələ işil məni o yandırır da, niyə? Mənə mankorluq edirsən. Allah deməlim, Allah şahiddir, mən öz şeyini nahaq edirsə Allah götürməyəcək.